İlk sıralarda xərçəng xəstəlikləri olmaqla kosmosda ürək, nevroloji xəstəliklər, körlük və başqa xəstəliklərin müalicə üsullarını öyrənmək üçün tədqiqatlar aparıldığını bilirsiniz. Sən demə, yerdə aparılması mümkün olmayan bir çox təcrübə, cazibə qüvvəsi olmayan kosmosda mümkündür. Hətta şayələrə görə bəzi xəstəliklər belə kosmosda yaradılır. Xəstəliklərin yaradılması şayələri real olmasa da bir çox müalicə dərmanlarının cazibə qüvvəsi olmayan mühitdə hazırlanması gerçəkdir. Belə ki, cazibə qüvvəsinin olmaması bioloji sistemləri dəyişdirir. Bu isə yerdə mümkün olmayan təcrübələri həyata keçirməyə imkan verir. Alimlərin mülki tibdən kənar bu tədqiqatları Aya və Marsa uzunmüddətli missiyalar üçün nəzərdə tutulub. Elm adamları astronavtlara həm də bu tədqiqatlarda xəstəlik və tibbi fövqəladə hallarda kömək edəcək texnologiyalar hazırlayırlar. Məsələn, infraqırmızı termometrlər ulduzlar və planetlərin temperaturunu uzaqdan ölçmək üçün qurulmuş infraqırmızı sensorlarla təchiz edilib. Alimlər iddia edirlər ki, kosmik stansiyada aparılan hər tibbi təcrübə yerdəki səhiyyə sisteminə təsir göstərir. Məşhur biotexnologiya şirkətləri mövcud müalicələri təkmilləşdirmək, həmçinin eksperimental müalicələri optimallaşdırmaq üçün mikrogravitasiyadan istifadə edirlər.